Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Kəlbəcər rayonunun Başlıbəl kəndi Eyn adlı çayın sahilində yerləşir. Rayonun ən böyük kəndlərindən olan Başlıbəl də işğaldan əvvəl 350-dən çox Azərbaycanlı ailə, 2000 nəfərə yaxın əhali yaşayırdı. Kəndin ərazisində əkinçilik və heyvandarlıq üçün münbit torpaqlar, geniş otlaqlar, yaylaqlar eləcə də bulaqlar var. Başlıbel kəndi 1993-cü ildə Ermənistan silahlı qüvvələri tərəfindən işğal olunmuşdu. Kəndin işğalı zamanı 15 nəfər günahsız dinc sakin Ermənlər tərəfindən qətlə yetirilib. İkinci Qarabağ müharibəsində ordumuzun şanlı qələbəsindən sonra Azərbaycan prezidenti, Rusiya prezidenti və Ermənistan baş naziri tərəfindən 2020-ci il noyabrın 10-nda imzalanmış üçtərəfli bəyanat əsasən Nöybər 25-də Kəlbəcər rayonu Azərbaycanə qayıtarılıb. Azərtac işğal dövründə Erməni vandalizmi ilə məruz qalmış başı bir kəndinin görüntülərini təqdim edir. Buyurun izləyin. MÜZİK